Xəzərin sahilində Mambo Beach adlı dəniz kənarı istirahət mərkəzində Best Model of Azərbaycan 2004 qalibi tanınmış model İlqar Əliyevin tələbələrindən ibarət moda gecəsi başladı. İlqar Əliyev hazırladığı tədbir barədə ürək dolusu məlumat verərək, Model School-un bu kimi tədbirlərinin artıq mütəmadi hal aldığını söylədi. Bugünkü tədbir, bildiyiniz kimi mən model işləyirəm artıq 15-17 ildir təqribi, yəni deyirəmsə. Və son 2 ildir öz model məktəbimi açma qərarına gəlmişəm və açdım. Artıq bu bizim ikinci tədbirimizdir. İlqar Əliyev Models Fashion Night adlı tədbirimizi. Bu gecə mənim məktəbimi qutaran modellər, yəni kurslarımızı bitirən modellərin təqdimat gecəsidir. Gənc modellər damsı, bizdə 5 yaşından 25 yaşdakı modellərdir. Hamısı gəlir bizim kurslara. Düzgün yeriməyə, şax durur, kameraları işləməyə, düzgün danışır. İlqar Əliyev Models Fashion Night adlı gecəni bir brand kimi istəyirik eləyək. Hər il olsun, hər il moda insanları, sənət insanları, yəni kreativ insanlar həmişə gəlsin bura toplansınlar və moda sahəmizə də biraz kömək etmiş olaraq, inkişaf üçün yəni, yardım etmiş olaraq. İlqar Əliyev Models Fashion Night adlı tədbirdə əvvəlcə məktəbin tələbələri ilk dəfə olaraq böyük auditoriya qarşısında model kimi çıxış etdilər. Model tələbələr keçirilən dərslərin son nəticəsi olaraq məşhur markaları geyimlərini təqdim etdilər. Tədbirdə bir çox tanınmış sevilən simalar da iştirak edirdi. Həmçinin tədbirə Star Kids qrupunun rəhbəri Aygün Əliyeva da qatılmışdı. Aygün xanım da bu tədbirə öz tələbələrindən də qatılanların olduğunu söylədi. Doğrudan da mühtəşəm bir gecədir. Əvvəla mən özümü təqdim edim. Star Kids şirkətinin direktoru Aygün Əliyeva. Doğrudan da bugün mühtəşəm bir gecənin şahidi olduq. Bir-birindən gözəl fərqli modellər səhnəyə təşrif buyururlar. Təbii ki, böyük əmək İlqar Əliyevin üzərindədir. Bizim dostumuz, qardaşımız, tanınmış model İlqar Əliyevin məktəbini keçən tələbələrdir ki, bugün burada bir-birindən mühtəşəm model təqdimat edirlər. Çox bəyəndik, uğurlar arzulayırıq İlqar Əliyevə. Çox sevinərik ki, Azərbaycanda belə model nümayişləri tez-tez təkrarlansın. Biz də sevə-sevə belə tədbirlərdə iştirak edərik. Sizə də təşəkkür edirəm. ETV televiziyasına, rəhbərliyi Əli bəyə böyük təşəkkürümü bildirirəm və komanda olaraq da sizə...